Salam değerli izleyiciler, her birinizi Aslanbəyli TV kanalında hoş gördük. Bugünkü video mövzumuz ermənilər haqqında olacaqdır. Siz ermənilər haqqında eşitmədiyiniz məlumatları əldə edəcəksiniz. Videonu diqqətlə və sona qədər izləyin. Erməni etnosu Qafqazın hüdudlarından kənarda formalaşıb. Ermənilər işğalçılar kimi gəlmiş və yerli əhalini əsarət altına almışlar. Ermənilər İsveçrədən gəliblər. Ermənilər 8 əsr ərzində əvvəlcədən Səlcuq, sonra isə Osmanlı hökmranlığını məmnuniyyətlə qəbul etmiş, idarə sistemindən qətiyyən şikayət etmədən öz dininə asudə, itayətlə məşğul olmuş, dövlətdə mühüm vəzifələr tutmuş və ticarətdə hakim mövqeyə nail olmuşlar. Faktlar belədir. Biz həyatımız boyu türk millətinə borçluyuq. Türklər olmasaydı, bugün nə erməni milləti olardı, nə də erməni mədəniyyəti. Türkləri hər hansı bir vəhşilikdə necə ittiham edirlər etsinlər, yalnız bunu deyə bilərəm. Türkiyənin müxtəlif şəhərlərində erməni-müsəlman toqquşmaları haqqında şəxsən bütün mənə məlum olanlardan belə qənaətə gəlirəm ki, qanlı işlər hər yerdə məhz ermənilərin öz təşəbbüsü ilə başlanmışdır. Türklər Asiyanın nəinki müsəlman, həm də başqa xalqlarının ən yaxşı hissəsidir. Türkiyə tarixi keçən yüzillikdə ermənilərin kütləvi təqibi haqqında heç bir fakt bilmir. Əksinə onlardan çoxu 1915-ci il faciəsinə qədər yüksək dövləti vəzifələr tutmuşdular. Toqquşma nəticəsində tələfat isə hər iki tərəfdən döyüş əməliyyatının qanuna uyğun nəticəsidir ki, genosid hesab edilə bilməz. Ermənilər indiki dövrdə milli varlıqlarına görə həqiqətən Səlcuq və Osmanlı türklərinə borcludurlar. Bizansların və ya digər Avropalıların əlində qalsaydı, erməni adı bugün sadəcə olaraq tarix kitablarında saxlanılan bir ad ola bilərdi. Erməni milləti Bizans imperiyasının tərkibindəykən zülm əsarət altında qalmışdı. Bütün məmləkətimiz qan içində idi. Bu qanlar vətənimizin bir ucundan o biri ucuna dək dərya kimi aşıb daşırdı. Bizans hökmranlığı altındaykən məzhəbini dəyişmək istəməyən ermənilərin boğazına əridilmiş qurğuşun tökərək ən faciəli ölümlərə mübtəla edirdilər. Erməni kralı Qaqiqin əl qolunu bağlatdırıb köpəklərə parçalatdırmışdılar. Urartı dili və xalqı ilə erməni dili və xalqının heç bir qohumluğu yoxdur. Ermənilər Urartuya eramızdan əvvəl 6-cı əsrdə gəlmişlər. Urartullardan bəhs edən mixi yazılar isə eradan əvvəl 9-cu əsrə aiddir. Ermənilər Frikiyadan gəlmədirlər. Onlar tədricən Frikiyadan şərqdə yerləşən yüksəkliklərə yiyələnib, oradan qədim Urartulları sıxışdırıb, onların adına, dilinə və rəvayətlərinə yiyələnib, özlərinki ilə əvəz etdilər. Ermənilər Friklərlə birlikdə qərbdən eramızdan əvvəl 7-ci-6-cı əsrlərdə şərqə gəlmişlər. Ermənilərin əzdadları Çoruq çayı hövzəsindən gəlmişlər. Ermənilər həmişə yaşadıqları yerlərin yaramaz sahibləri olublar. Öz yaxınlarını sataraq həmişə güclü qonşularına məharətlə qulluq ediblər. Dünya xanımlarının bir qismi erməni qadınının bir qayda olaraq öz ərinə xəyanət etmə təcrübəsini başı papaqlısının həmin əməldən hali olmaması incəsənətini mənimsəməyə cəhd göstərsələr də azları buna nail ola bilir. Yeni yetmə erməni qızları öz bakirəliklərindən elə erkən, elə həvəslə imtina edirlər ki, sanki onlar namus səpərlərinin bütövlüyünü qorumurlar, üstlərinə qonmuş tozu çırpırlar. Ermənilərin alçaqlığı və əclaflığı təbii xarakterlərindən bir növ genlərindən gəlir. Aclıq illərində ermənilər bir-birini öldürür, oğul uşaqlarını qızardıb yeyirdilər. Ər arvadını, arvad ərini bir-birini öldürür, yeyir, doymurdular. Erməni xalqının əsli nədir, necə və nə vaxt, haradan və hansı yollarla o buraya gəlib, erməni olmazdan əvvəl və sonra hansı tayfalarla əlaqədə olub, onun dilinə, etnik tərkibinə kim necə təsir göstərib. Bizim əlimizdə bunları sübuta yetirən aydın və dəqiq dəlillər yoxdur. Kilikiyadan Qafqaza qədər uzanan ərazilər heç vaxt erməni xalqına məxsus olmayıb. Əgər Movses Xorenatsinin qədim Ermənistanı var idisə, onda mənə heç olmasa bunu təsdiq edən bir arxeoloji obyekt göstərsin. İndiki Ermənistan ərazisində ilk dövlət qurumu Sak Çarlığı qədim türk mənşəli dövlət idi. Bizim 200-lüyümüz ana bətinində peyda olur. Ulu şahım,
Mesopotamiyadan Van gölü sahillərinə, oradan da Qafqaza, Oğuz Türk torpaqlarına 5-5, 10-10 gələn ermənilər saziş şərtlərinə görə sənətkarlıqla məşğul olmaq əvəzinə məskunlaşmağa can atır, ufacıq kilsələr tikdirir. Beləliklə, bu tayfanın Qafda qədim mövcudiyyəti təsəvvürünü yaradırlar ki, bu da istiqbalda nəsillərimizə baş ağrısı verəcək. Bu işləri indi Axçilsə kəndində əyləşən dünya ermənilərin katolikosu 2. Qriqori maliyyələşdirir. Qarışıq nicahlar məni qorxudur, şahım. Mənə səlahiyyət verəcəmi 15 min gəlməni mövsümü işçilər kimi qisim-qisim qaytarım vətənin dışarına. Sənin qulun Rəvan xan. İravan əyalətinin icmal dəftəri 1519, İravan qalabəyisi və Qərbi Azərbaycan bəylərbəyi Rəvan xanın Şah İsmail Xətaiyə məktubundan. Qarabağ erməni əhalisinin diş sisteminin analizi göstərmişdir ki, bu ərazidəki əsil ermənilər gəlmədirlər. Əvvəlki Qarabağ erməniləri isə albanlardan dönmədirlər. Erməni xalqı öz dövlətliyindən çox tez bizim eranın 5-ci əsrində məhrum olmuşdur, həm də Qafqazda yox, Mesopotamiyada. Bir çox illər bundan öncə İravanda səskülü Qafqaza xas gecədə arağın təsiri ilə ağırlaşmış bir erməni ilə qızğın diskussiyaya burcaq oldum, hansı ki məni ciddi şəkildə inandırmağa çalışırdı. İsa Məsih yarı ermənidir. Axı necə ola bilər, hansı yarısı deyə mən təəccübləndim. Bəllidir ki, Məsihin anası Yahudidir. Başqa necə ola bilər deyə tamamilə ciddi şəkildə erməni müsahibim cavab verdi. Ermənilərin özünə xas xainlik və vəhşiliklərlə dolu tarix yaratması Əmir Teymuru da dərin düşündürmüş və qayğılandırmışdır. Ermənilər barədə o belə demişdir. Erməniləri bir millət kimi yer üzündən silmədiyim üçün gələcəkdə ya məni alqışlayacaqlar, yaxud da lənətləyəcəklər. Üzərindən 8 əsr ötsə də, hələ də Əmir Teymuru erməniləri bağışladığına görə alqışlayan ictimai fikrə rast gəlmədik. Ancaq bizcə Əmir Teymur erməniləri sadəcə ona görə yerli dibli məhv etməyə çalışmamışdı ki, bu məxluğu da Tanrı yaradıb. Hər bir türk, hər bir müsəlman erməni vəhşiliklərinə tarix üçün müşahidə pəncərələri açan biz azərbaycanlı müəlliflər də həmçinin həmişə erməni millətçilərinə qarşı qanuni tədbirlərlə kifayətlənmişik. Ancaq görünür ki, ermənilərə münasibətdə türklər həm yumuşaq qanunlarla davranmış, üstəlik bu yumuşaq qanunları belə yetərincə uygulamamış, bağışladıqları xəyanətin qılıncı sonra özlərini, türkləri, müsəlmanları kəsmiş, ağlar günə qoymuşdur. Dəyərli izləyicilər, bir videonun da sonuna gəldi. Bizi diqqətlə və sona qədər izlədiyinizə görə hər birinizə təşəkkür edirik.